Bismillahirrahmanirrahim. Bizleri bağışlayan, bizlere ruzi veren, eyiblerimizi örten, anadan, bacıdan, kardeşten, atadan mehriban olan Uca Tanrı'nın adıyla sohbetime başlayıram. İndiye kadar sohbetlerimizde Maadın hak olması barəsində onun hayatımızın sonunda gerçekleri barədə dəlillər gətirdi. Nəbə surəsinin ayələrindən istifadə edib sübut etdi ki, inşallah Maad var, qiyamət var, sorğu sual var, hesab kitab var. Bundan sonraki ayədə başlayarak surenin sonuna kadar kıyamette baş verecek mühim hadiseler arasında söhbət edilir. Böyük haberden sonra elə bir meseleler baş verecek ki, bəşər idrakından çok yukarıdır. Sonraki ayeler o müthiş, o əzəmətli səhnənin həqiqətləri ve hadiseler hakkında danışır. O əzəmətli gündə ilk məsələlərdən biri də ayrılıq məsələsidir. O gündə insanlar arasında, əməllər arasında və s. şeylər arasında ayrılığa düşəcək. Allah Teala 17-ci ayədə belə buyurur. İnna yawmal fasli kana miqata. Həqiqətən ayrılıq günü vəd olunmuş bir vaxtdır. Burada yomul fəsil kəlməsi işlənmişdir. Yomul fəsil bizim Azəri lüğətincə ayrılıq günü deməkdir. Bu ayrılıq kəlməsinin işlənməsində çox incə məqamlar var. Niyə bu günü Allah Taala ayrılıq günü adlandırıb? Bir çox məsələlər yatır. Biz bu gündə baş verən ayrılıqlar haqqında qısaca danışmaq istəyirəm. O zaman haqla batil bir-birindən ayrılacaq. Allah Taala haqqı batildən ayıracaq. O hər zaman haqqı batildən ayırıb bilir. Yalnız biz insanlar üçün haqq qoşunu bir tərəfə, batil qoşunu bir tərəfə. Başqa sözlə desək, Allah sevərlər bir tərəfə, şeytan sevərlər bir tərəfə. Bir tərəfə. Bugün hamı bir-birindən bəlli olacaq. Hamının yolu, məktəbi, əqidəsi bəlli olacaq. Ayrılmalıdır bir-birindən. Salih möminlərlə fasik, günahkar insanlar bir-birindən ayrılacaq. Bir ömür insan yaşamış, Allaha ibadət etmiş, onun dediklərindən çıxmamış, çalışdığı qədər bütün vacibatı yerinə, müstəhabatı yerinə yetirmiş bir qrup insanlardır. Digər qrup isə bunun əksinə Allaha qarşı üsyanlar etmiş və onun sözünə baxmamış. Belə bir insanlar da var. Bunlar da günahkar insanlardır. Qiyamət gündə bunların da yolu ayrılacaq. Salih insanlar həmin haqq tərəfə, fasik günahkar insanlar isə həmin batil tərəfə gedəcəklər. Bu gündə ata-ana öz övladından ayrılacaq. Niyə görə deyirik, ata-ananı misal vurur, öz övladından ayrılır? Çünki dünya həyatında yaşayışımızda bilirik ki, ana və ata övlada qarşı nə qədər mehribandır. Amma əgər yolları eyni deyilsə, biri haqq yolda, biri batil yoldadırsa, bunlar mütləq ayrılacaq. Orada dünya məhəbbəti, ata-ana sevgisi keçməyəcək. Qardaş-qardaşdan ayrılacaq. Yenə də o birisi misal kimidir, ata-ana övrad arasında olan bağlılıq, məhəbbət, dostluq, sevgi qardaş-qardaşın arasında da var. O zaman qardaş-qardaşı tanımayacaq, hərə öz hayında olacaq, öz əməlinin, öz sorğu-sualının, öz hesab-kitabının arxasınca gedəcək. Fikirləşəcək ki, bu böyük gündə, bu əzəmətli gündə mən necə bu sual-cavabdan çıxım, necə salihlər dərgəsinə qoşulum, necə haqq qoşununa qoşulum. Hər öz fikrində olacaq.
Bu günlərdə qardaş qardaşdan ayrılacaq. Yaxşı əməl pis əməldən ayrılacaq. Bu, yuxarıdakı açıqlamalarımızla demək olar ki, eyni mənalar daşıyır. Bir mənada toplum baxımından nəticə olaraq götürsək, yəni haqla batil. Birinci dediyimiz açıqlama budur. Bunlar da ondan irəli gələn incə açıqlamalar idi ki, nəzərinizə çatdırdıq. Qiyamət gününün əzəmətli, möhtəşəm, müthiş günlərindən birincisini açıqladıqdan sonra, sonrakı ayədə başqa bir mühüm hadisəyə toxunur. Hər bir insan bu məsələ ilə qarşılaşır. Uşaqlıqdan, gənc yaşlarımızdan həmişə bu məsələni eşitmişik. Deyiblər ki, qiyamət günü şeypura çalınacaq. Belə bir məsələlər qulağımıza çatıb. Burada Allah Teala o mühüm hadisələrdən olan bu məsələyə toxunur. Və bizlərə çatdırır ki, o qiyamətin əlamətlərindən, o günlərdə baş verən hadisələrdən biri də bu məsələdir. Yəvmə yunfəxu fəssuri fətəətunə əffaca. Sura üfürüləcəyi gün siz dəstə-dəstə gələcəksiniz. Bu ayə barəsində istərdim bir neçə kəlmə açıqlama verim. Alimlərimizdən, böyüğümüzdən, təfsirçilərimizdən ən əhəmiyyətlisi imamlarımızın hədislərdən istifadə edilmiş bir neçə məqamlar var. Ona toxunmaq istəyirəm. İlk növbədə ayədə işlənən bir neçə kəlmənin açıqlamasını verim. Nəfx. Nəfx üfürmək, çalmaq mənasındadır. Sur isə şeypur mənasındadır. Bir insan şeypur çalar. Futbolda, döyüşlərdə bu şeypurdan istifadə olunur. Hədislərdə gəlib ki, bu şeypur nə cürdür? Bunun forması necədir? Qiyamətdə nə cür olunacaq? Bu şeypuru kim çalacaq? Müxtəlif açıqlamalar var. Ən önəmlisi budur ki, buyurulur ki, İsrafil mələk şeypura çalacaq. Şeypurun öz quruluşu bu formadadır. Yuxarı tərəf nazik, arxa tərəfi qalın olur. Maraqlısı burasıdır ki, hədisdə yazılıb ki, Həzrəti İsrafil mələk şeypurun qalın hissəsindən üfürəcək. Yəni, o mənzərəni dərk eləmək bizim idrakımızdan əlbəttə ki, yuxarıdadır. Biz yalnız ayələrə, hədislərə istinad edib, söykənərək bu açıqlamalar veririk. Əsl mənası necə olacaq, onu son günlərdə, qiyamət öncəsi hamımız başa düşəcək. Deyirlər ki, qiyamət öncəsi iki əhəmiyyətli hadisə baş verəcək. İki böyük hadisə baş verəcək. Həmin bu ayədə Allah Teala'nın buyurduğu kimi sura üfürüləcək. Yəni, şeypur çalınacaq. Birinci dəfə şeypur çalınanda dünyanın quruluşu, nizam intizamı bir-birinə dəyəcək. Yer üzərində, göylərdə, kainatda, harada nə canlı varsa, hamısı məhv olacaq. Hamısı öləcək. Ondan sonra ikinci bir hadisə, ondan da müthiş, ondan da əzəmətli bir hadisə, ikinci dəfə şeypura çalınacaq. İsrafil mələk ikinci dəfə şeypura çalanda dünya yenidən qurulacaq. Bütün insanlar diriləcək, insanlar öz qəbirlərindən qalxıb, bir-bir hamısı dəstə-dəstə hesab olunmaq üçün qiyamət səhnəsinə gələcək. Orada insanın həyatını həll edən son məhkəmə qurulacaq. Bu arada hər bir insan, hər bir canlı, hər bir varlıq hesab-kitab olunacaq. Öz illər boyu əməlinin nəticəsini görəcək. Qiyamət günü baş verən hadisələrdən biri də ya qiyamət günü, ya qiyamət öncəsi qeyd olunan hadisələrdən biri də bu ayədə vurulandığı kimi göylərin açılması və qapı şəklinə düşməsidir. Allah Teala Nəbə surəsi 19-cu ayədə belə buyurur. Və futihətis səma'u fəkənət əbvaba. Göy açılar və qapılar şəklinə düşər.
Qiyamət günündə, yəni o gündə göylər açılacaq, göylər yarılacaq və qapılar şəklinə düşəcək. Ayədə bir iki kəlmə istifadə olunub, bizim üçün biraz maraqlıdır, qaranlıq qalır. Göylər açılacaq nə deməkdir, qapılar nədir, məncə göydə qapı var, nə cür açılacaq bu, bunun anlamı nə cürdür, belə bir sual yalanır. Bu barədə bir neçə fikir var, nəzərinizə çatdırmaq istəyirəm ki, alimlərimiz hədislərdən belə istifadə edərək bu qərara gəliblər ki, bu ayələrin hər birinin özünə uyğun yorumu, təfsiri var. Hər biri bu barədə bir nəzər irəli sürüb, əlbəttə biri o birisini inkar eləmir. Hər biri öz düşüncəsini verir, bunların hamısı açıqlamalardır. Bizim dərkimizə uyğun, anlamımıza uyğun bəyan edilib ki, biz bu əzəmətli, dərin ayəni başa düşək. Bir qrup alimimiz, təfsircilərimiz belə deyir ki, qeyb aləminin qapıları dünyaya açılacaq. Manelər, pərdələr kənara çəkiləcək. O günlərdə mələklər aləmi ilə insan, yer dünyası aləmi arasında həmin o maniyələr götürüləcək. Mələklər aləmi insanlar aləmini müşahidə edəcək. Həmçinin insanlar aləmi mələklər aləmini müşahidə edəcək. Bu bir nəzəriyyə. Digər nəzəriyyə də belədir ki, səma qatlarında, planetlərdə, o göydəki qalaktikalarda o qədər yarıqlar əmələ gələcək ki, bu möhtəşəm qiyamətin nəticəsində, bu əzəmətli gündə, bu surun üfürməsi nəticəsində o qədər yarıqlar, o qədər çatlar əmələ gələcək ki, sanki qapılara bənziyəcək. İnsan baxanda elə biləcək ki, göydə qapılar var. Ona görə də Allah Taala ayədə buyurur ki, fəkanət əbvaba, yəni qapı formasına düşəcək, qapı şəklində olacaq. Başqa bir nəzəriyyə belədir. İnsan indiki zamanda, indiki şəraitdə göylərə getməyimiz, göylər aləminə nüfuz eləməyimiz çox çətindir. Çox azdır. Az bir insan bildiyimiz kimi aya və yaxud yaxın planetlərə səfər edib. Hələ indiyə qədər Marsa neçə illərdir, yalnız o aparatlar, o qurğular, o kosmik qurğular gedir, bir-iki şəkil gətirə bilirlər. Bu şəraitdə, indiki müasir dövrümüzdə göylərə əlaqə yaratmaq çox çətindir. Sanki göyün üzü bizim üzümüzə qapanıb, bağlıdır. Göylərlə əlaqəmiz kəsilib. Amma qiyamət zamanı belə olmayacaq. İnsan üçün bu maneələr götürəcək. İnsan yer kürəsində azad olacaq. Göylər aləminin qapısı onun üzünə açılacaq. O yüksəklərə səfər edə biləcək. Bu söylədiyimiz üç nəzəriyyəni daha açıq başa düşmək üçün yenə də Quranın öz ayələrinə müraciət edirik. Başqa sözlə desək, başqa ayələrdə bunun açıqlamasını çox gözəl verib. Buyurur ki, Allah Taala İbrahim surəsi 48-ci ayədə belə buyurur. Bu yerin başqa bir yerə çevriləcəyi və həmçinin göylərin dəyişəcəyi və hamının hər şeyə qalib tək Allahın huzurunda zahir olacağı gündə. Yəni, belə bir gündə insanlar göylər aləmi ilə əlaqə saxlayacaq. Yəni, göy parçalanacaq, yeni göylər və yeni yerlər yaranacaq. Sanki yerlə göyün arasında məsafə olmayacaq. Çünki belə ayədən belə başa düşülür ki, yer tamamilə düz olacaq. Bütün ölülər hesab kitabı üçün bu həmin səhnədə hazır olacaqlar. Bu zaman səmanın yolları, qapıları insanların üzünə açılacaq. Behişt əhli behişdə edəcək. Zümər surəsi 73-cü ayədə Allah Taala bu məsələni belə açıqlayır. Rəbblərindən qorxanlar dəstə-dəstə cənnətə tərəf aparırlar.
Nəhayət ora çatanda onun qapıları açılar. Onun gözətçiləri onlara deyərlər, salam olsun sizə, pak oldunuz. Buna görə də əbədi məskunlaşmaq üçün ora daxil olun. Ayə bizə çatdırmaq istəyir ki, Allahından qorxan insanlar üçün qiyamət günündə heç bir qorxu olmayacaq. Onlar dəstə-dəstə cənnətə tərəf aparılacaqlar. Behiştə çatanda behişt mələkləri onları qarşılayacaq, onlara salam verəcək. Deyəcək ki, ey Allahın saf bəndələri, ey ondan qorxan bəndələr, siz həm cisim baxımından, həm də ruh baxımından pak oldunuz. Buna görə də Allah Teala sizə mükafat olaraq bu behişdə qərar verdi. Gedin bu əbədi behişdə, əbədi məkanda məskunlaşın, orada yaşayın. Bu zaman mələklər hər biri bir qapıdan daxil olub behişt əhlini təbrik eləyəcək. Behişdə girənin hamısını qarşılayacaq, salamlayacaq, onlara bu müjdəli xəbəri verəcək ki, sizin məkanınız bundan sonra buradır. İlahi nimətlərdən, cənnət nimətlərindən bəhrələnə bilərsiniz. Behişt əhlindən sonra bu ayədə cəhənnəm əhlinə də işarə olunur. Zümər surəsi 71-ci ayədə Allah Teala belə buyurur. Yəni o günü, qiyamət günündə kafirlər dəstə-dəstə cəhənnəmə tərəf sürüklənəcəklər. Nəhayət ora çatanda onun qapıları açılacaq və gözətçiləri onlara deyəcəklər. Məgər sizin özünüzdən, yəni öz cinsinizdən, Rəbbinizin ayələri sizin üçün oxuyan və sizi bu günün görüşündən, qorxudan peyğəmbərlər gəlməmişdimi? Onlar deyərlər, yəni cəhənnəm əhli belə cavab verər. Bəli, gəlmişdilər. Lakin biz öz küfür və inadkarlığımıza görə onları sözünə baxmadıq. Allahın vədi kafirlərə qəti oldu. Çünki Allah Teala vədə vermişdir ki, kafirlər, müşriklər, günahkarlar əzabla cəzalandıracaqlar. Cəhənnəmlə cəzalandıracaqlar. O gün artıq gecdir. Başa düşəcəklər ki, həqiqətən də Allahın verdiyi vədə öz yerinə çatdı. Bugün bu məclisdə sözümü sona yetirirəm. Sonrakı ayələrdə insanın yenə bəhsimizin əvvəlində qeyd etdiyim kimi dərk qüvvəsindən, idrak qüvvəsindən üstün olan digər qiyamət hadisələrinə və o zamanda baş verən həqiqətlərə işarə edəcək. Gələn söhbətlərimizə qədər sizi Allaha tapşırıram. Sadəqəllahul-Əliyyül-Azim.